Fələstinin Həmas hərəkatının nümayəndəsi bildirib ki, İsrail ordusu Qəzza zolağında hərbi əməliyyatları davam etdirdiyi müddətdə girovlarla bağlı danışıqlara qayıtmayacaq. Bu barədə Axios portalı məlumat yayıb. Həmasın sözçüsü nikbinliyi pozub və bildirib ki, İsrail Qəzza zolağında müharibəni davam etdirdiyi müddətcə hərəkat girov müqaviləsi ilə bağlı danışıqları davam etdirməyəcək. Reuters xəbər verir ki, İsrail və Həmas arasında Qəzza zolağında saxlanılan İsrailli girovların azad edilməsi ilə bağlı danışıqlar gələn həftə başlamalıdır.